Hər birinizi salamlayıram. Mən Creatime reklam şirkətinin korporativ satış üzrə menedjeri Günay Mahmudova sizləri 6 may tarixində keçiriləcək Milli İnsan Resursları Forumuna dəvət edirəm. Qürur hissi ilə qeyd etmək istərdim ki, Creatime şirkəti olaraq biz forumun rəsmi çap və promo tərəfdaşıyıq. Əgər forumda iştirak etmək istəyirsinizsə, mirv.az saytına keçid edərək biletləri əldə edə bilərsiniz. Təbii ki, diqqətiniz üçün minnətdaram.